Salam, hər vaxtınız xeyir. Məktəb bağlı olsa da buna baxmayaraq, mən və şagirdlərim sizin Qurban Bayramınızı təbrik etmək istəyirik. Allah qəbul etsin. Bayram mübarək olsun. Neçə belə gözəl bayramlarda görüşək. Mən təbrik etdim. Gəldi, şagirdlərin təbrikini dinləyin. Hamınızı Qurban Bayramı təbrik edirəm. Qurban Bayramı mübarək olsun. Əziz müəllim, Qurban Bayramınız mübarək. Salam əziz müəlliməmiz, sizi və bizi izləyən dostların Qurban Bayramı mübarək. Qurban Bayramı mübarək. Ailəmin və bütün dostlarımın əziz Qurban Bayramı mübarək olsun. Allah qəlir, Qurban Bayramı mübarək. Salam, necəsiniz? Qurban Bayramı mübarək. Salam və dostlar, Qurban bayramınız mübarək. Allah Qurban kəssiz qurbanları qəbul etsin. Əli ağa mələk, ilk başda müəllimin bayramını təbrik edirəm, hamının bayramını təbrik edirəm. Mən izləyənləri çox sağ olun. Günlər sizin üçündür. Əziz müsəlmanlar, Qurban bayramınız mübarəksiniz. Salam.